Hərbi prokuror Xanlar Vəliyevin ötən gün yerli mediaya olan açıqlaması geniş rezonans doğurub. Belə ki, hərbi prokuror ona qarşı olan etiraz aksiyaları ha belə istifa tələblərinə cavab olaraq bildirib ki, o, tərtər -tər işində işgəncələrin qarşısını alan adam olub. Mənə istifa çağırışı etmək absurdur. Mən o işgəncələrin qarşısını alan adamam. Məni olmasam Allah bilir nələr olacaqdı. Məsələ ilə bağlı Yeni Sabah.az-da danışan hərbi jurnalist Reykərimovlu isə deyib ki, Azərbaycanda bu kimi neqativ hallar vaxtında etiraf edilmir. Bilirsiniz, bu suala cavab vermək çətindir ki, işgəncələrin olması faktı niyə indi təsdiq olunub? Gəlin düşünək, Azərbaycanda hansı neqativ hal vaxtında etiraf edilib ki, bu Azərbaycanı xarakterik olan bir haldır. Bu boyda hadisələr baş verib, illər keçib, amma hadisənin başında duran adamın adını çəkmirlər. O adam Bakıda keyfində, eş işrətində yaşayır. Vallah, mən bunu şərh etməkdə çətinlik çəkirəm ki, niyə indi bu haqqda danışılır? Bilmirəm, səbəbi özü deyər. Yəqin ki dünən aksiya olub və onunla bağlı bu fikirləri deyib. Kərimovlu əlavə edib. Mən bir şeyi də başa düşə bilmirəm ki, işgəncələrin olması faktını o necə təkzib edə bilər. Bununla bağlı cinayət işi qaldırılıb, işgəncə verən adamlar tutulub, ölüm faktları var. Xanlar Vəliyev bunu haçansa təkzib edib, yox. Sadəcə olaraq danışmayıb bu haqqda. Əlbəttə burada keçmiş baş prokuror Zakir Qaralov da cinayət məsuliyyətinə cəlb edilməlidir. Eyni zamanda Nəciməddinin özü. Hadisələrin başında Nəciməddin Sadıqov, Zakir esanov olub. Müdafiə naziri A kişi, müdafiə naziri ən yumşaq halda istifa verməlidir. Azacıq rəhmi və vicdanı varsa istifa verməlidir, məncə. Hərbi jurnalist iddia edib ki, o vaxt Bakıdan dəniz pişikləri deyilən xüsusi təyinatlılar cəbhə bölgəsinə aparılıb. Bu bilirsiz nə deməkdir? Burada birbaşa Nəcməddinlə Zakir Həsənovun əli var. Əgər yuxarıdan aşağı bayeskarları sıralasaq, mən deyərdim ki, Zakir Həsənov, Nəcməddin Sadukov, Zakir Qaralov, Xanlar Bəliyev belə getməlidir sıra. Lakin nədəndəsə bütün bu məsələlərdə Zakir Həsənov və Nəcməddinin adı çəkilir. Çünki bütün hadisələrin başında bunlardır. Bütöv bir cinayətin və onun gizlədilməs nin məsuliyyəti Müdafiə Naziri Zakir Həsənovun boynundadır və o cavab verməlidir. Eyni zamanda cinayətdə iştirak edilən hansı ki mən orduda olmasam da onlarla adamın bu barədə tanışlığı var. Nəciməddinin bacısı oğlu, Müdafiə Nazirliyinin Daxili Təhlükəsizlik İdarəsinin rəisi, general-mayor Ramin Əskərov birbaşa bu işlərdə iştirak edib. O gedib korrupsiya, orduda oturub cinayət əməllərini törədib, cəmaatı toka verib. Faktlar, sübutlar var. Bilirsiniz, Müdafiə Nazirliyi elə bir strukturdur ki ənüs qüvvələrinin xüsusi təyinatlıları Qarabağ bölgəsinə gedir. Bilin ki, Müdafiə Nazirinin və Baş Qərargah Rəisinin razılığı olmadan bu ola bilməz. Bu işin başında olanları da dedim sizə, deyə müsahibimiz yekunlaşdırıb